Bismillahirrahmanirrahim. Sardar Bey, pulu yengil rahvacilerden bosa bədəni semizi kereymez. Bizgə bədəni oyaq kolu uzun bahma variantından çıxarın deyək əkələrimiz üçün. Mən əkələr bu haqiqi bahma variantı. Əsıl Qırğızistan qozularını yanı getdiyəmiz. Bu yağda şuna kadar. Assalamu aleyküm, assalamu aleyküm. Sardar Vlogger kanalı abunəçiləri və bizdə müntəzəm güzəti var üçək ölkədə. Qoy işqozları, çorva işqozları, mənə şündək pulu yengil, qoçfar, qozu işqozları. Əkələr bugün həptə günü gə, hop, yəkşəmbə, dəm alış günü, hop, sənəmiz gə 13-cü, hop, oktyabr, həməniz gə, yəkşəmbə tanıyız, fəyiz, bərəkəli olsun deyə. Biz videolarımızın həmən gə ulayatı, Tora Qorğan tüməni, Saray qışlağı, Saray sentrdən 500 metr içkərraqda görəşən qoyub yemək. Yəni, Saydullah Can əkəmiz qoyub yemək nərdə. Əkə, salam əkəm, çərçəmək. Allah yaşımısınlar. Keyfiyyətlər. Allah dərəcədə. İnşallah, hələ etədir. Əkələr, dəm alış günü həmə gəyətəliyən, ləkən fəqat bir kişi davam edir, sağda gər. Həməniz gəyə dəm alış günü, süpəyiz, bərək gələb olsun. Hop, əkə, bugün gə neç baş? Opsiyə bugün neçə baş? Opsiyə 35 baş. 35 baş ətrafında əkələr qoy çıxadı. Bunlar haqqında toluq məlumatdır. Şəxsən Saydullah Can əkəmiz özlərdən belə bir hərəkət qoyuramız. Videolarımız yoxsa bir tədən tırs-tırs saytı like-ı basıb. Bunu yengir bacıdır, istə yürgən əkələrimiz, qıdır yürgən əkələrimiz üçün padlitsə qurub tarqatı qoyurasız. Hop, bəydə neçə? 17 baş. Həməz qoç qat? Həməz qoç qat. Hop, əkə qoyla Keçi yetib geldi. Qayərdə? Qırğızda. Yeb içəri. Yeb içəri gərantiyası var. Sağlıq salamatlığı. Sağlıqları yaxşı. Sağlıqları yaxşı. İnşallah gərantiyə var. Verilədi. Əlbəttə. Gərantiyə verilməsə bu meydir. Qırqatar kelişki imkaniyyatınız olsa tepəsə kelib, çoruğa gəliniz. Mingmətdə məqul. Əgər kelişki imkaniyyatınız yox olsa, telif orqalı malumatını olsanız, yenə də özünüzə faydalıraq. Bittə kökü var. Üçdə sərəqi var, qoyan bəri qara kəşdən variantıdan. Pulu yengil vəcistə yürgənlər üçün təşəkkür edəsiz. Hop, əkə. Nüvə deyimiz, qoylarımız yaş öyləyə qanaqə? Yaş öyləyə 6-7 öyləyək, hə? 6-7 öyləyək ətrafı. Bu üstüdə bulmaqam. Hə, tuğulğanda əkələr tepəsində bulunmaqam. Bunu, əli, qopal qayətkəndə yolqan əralaşıb qomasın, da? Əlbəttə, əlbəttə. Boy vəsitləri qara qaç qarı? Boy vəsitləri 70 plus 70 plus 70-dən pəs yox, bu da xalasa 70-dən pəs yox. Həməz qoç qara? Həməz qoç. Pikmə əxtdə soğuluğu yox? Yox. Yox. Həməz qoç qara gələ. Həməz qoç qara. Hop, əkədə mə deyimiz pulunu? Pulu orza. Qənçə orza? Hələ edə deyir, gəb soqqada deyir. Tildi seyrətədə gələn pul, tildi yeyrətədə gələn pul. Etişədir, şuan soqqasını gəpir qoyaqın əkə. Özü həbdədə doğru gəpsə, bir gün dəmə alış günü bolar. Əlbəttə, əlbəttə. Onu yəm, burada vaxtını uğurla qoymaqdə, buna deyən toç gəni arxana et öyrək. Takqalı gəlmə, o gəlməsiz? Aram. Poydaqsa satas. Əlbəttə, az günədən poydaqsa satamız. O, əli, oğlan bir kütülməyiz əkə də. Yox, yox. O, ilə oturma, hatırcaq. Nəmə deyimiz əkə, pulu. Bunu bol adıqan da etib qayalayın mı? Bu az yine qoy çıxadı, su az yine çıxadı ki. Bunu iyi ingil və çıxadı inşallah. Bərəkət adıqan qılıq etən. Gəpirin. Bol adıqanı bana bir cəyə alıqsa 22-dən alıqsın. 2 milyon 200 min somda? 2 milyon 200-dən. 2 milyon 300, 2 milyon 400-dən. Bittə bol adıqan qılıq etəlik. İrtən məndə şu dəmə alış günümü qursan bol olsun. İndi hələ bittə gəpdə ki, bunu tarçı çirək yox. Ya, əhləsi, bəbə telefon qılışı ötüb yerəsiniz. Ötüb edə anasını öz, yox, tə doğrusu gəl. Əlbəttə. 2 milyon 200 min somda əkələr bərə bir cəyə gəl. Hop, yəndi. Hayrı var, hayrı götküz verəmiz, doxulası olsan bu ışığa da. Yəndi, əkə, bunu içindən təllə oladan bulub da, həmən yəm qurubu optum qı yeti olmayıdı. Doğrusu gəl, 20-də, 25-də qoyuqa həmən yəm yeti olmayıdı. Şunun üçün, bittikdə təllə olsa qınçə. Bitti ikide kılıp telli o alışsa 23'ten alış uğradı. Özüm 5'te çıkarıp veremem bana. Pilüstü minüsü yan buladı. 5'te çıkarıp veremem 21'den beri uğradı. Optum asın 22'de. 22'de. Hayır göt gibi veremem. Ne var? Ursan kılıp. Meyde şu dakika mıyız? 5'te asın hem 22'de. Bitti ikide demeylik. 5'te telli o alsın. Ya ki 5'te alsın. Şunu da
gelip bir tamam bu heydeydi mi telle ola adamın farkı yok. 5 doğasın 22'den kilitli. Meydelemi. Berek yasını biz. Meyde şöyle geldi kireyi. Lakin ayak kolu uzun var yani. Şimdi 70 plus diyene kadar. Abi 70'ten pes yok. En esasıysa ekeler bunu kupa halka etkende hemen o hırka tapa tapa yaşayışı öyle daha koyarken de ama da olasa bakan insan kursan bulayı bak uğradı 5 de telle olur o şeyden yani ki 5 de ecret olur yani 2 milyon 200 bin sonunda abi dastapkeler kaygaç olardı ki dastapke Samarkand yaşayan Samarkand ekeler tülüge buna cevap veriş kıyın da vakti kese doğrusu gel. O'zingizdan bir boshingizda o'tgan bo'lsa, "O, tilimga yedim" deydigan joylar kelib qoladi. To'g'risi gapda, buni tiliga javobini berish kerak. O'ylab o'tirmang. Buni gapirilgan gap, otilgan o'q misol. Bu tildan chiqqan gap akalar diliga borib yetadi. Shuning uchun, hop, tiliga javob joyi Samarqand viloyatigacha. Yetib boradi. Uni ham bermaymiz emas, qilamiz, kelishilgan holatda. Ana. Kelishilgan holatda pulidan qo'shib bersangiz maqsad akalar hammaniki tirichilik o'ziga qoplaydigan ravishda gapiradi to'g'risi gapdi buni haliga dastavkasi qo'pol bo'lsa meni bo'ynimda emasda bu yo akani o'zini bo'yniga cho'ntagida alohida pul qo'shib dastavka qilib bermaydi bu realni gapni gapirish kerakda bu qo'yni ustiga yuklanadigan holatda bir optimalin 22'den 5'te telli olan 22'den farkı yok kete uğradı şimdi bitti 2'te gemersin 5'te yağlayın daha olası oğa insan bereket topu uğradı 2 milyon 200 bin 2 milyon 300 bin 2 milyon 100 bin 2 milyonluğu koy ekeler cüdekem kaldı benim öcelim tembolu hemensi koçkar asıl Kırgızistan kozuları şimdi ikinci partiyeler ekeler kol balançlı verilgeler kim gelir gül yok adı kim gelir gül oladı ekeler hani kim gelir Ali gitmez. Maşinke de alın geldi. Kim geldi? Kol bala cünlü alın geldi. Kayçı da alın geldi diyor. Ha beyde ne işte ki? Beyde... 13 işte. 13 baş. O zaman 1, 2, 3, 4 tersi sağ keşten. Koyun böyle sarıklardan eke. Ama açı gel. De yaptı yapırış gibi de ki hakikat açı. Doğru. Süper. En esasıysa. Alaydimas ularda tana o'ta semiz yoki boshqa holatda emas. Haqiqiy bog'ma holatda. Mehr talab. Bir so'z bilan aytganda mehr talab. Bunga mehr berasiz, keyin sizga foyda beradi. Ungacha foyda bermaydi. Dangal gapirib ko'rmasin. Nima dedingiz? To'g'ri. Haqiqiy mehrni ko'proq ajratasiz, keyin bu sizga foyda qiladi. Yo'qsa ungacha foyda qilmaydi akalar. Dangal gapiraveradi. Aytadi-yu, hamma narsaga mehr kerak deydi. O'sha mehrni shunda berilsa bo'ldi, ozgina mehr berilsa bo'ldi. Xo'p, 13 tasini aka bari qo'chqormi? Bari qo'chqor. Yosh oylik qanaqa? Bular ham o'sha holatda. Bir xil. Bir xil. Bo'yvasti. Bo'yvasti ham o'sha 70. Bir xil. Bir xil. Tamom. Endi bunday qilaylik. Ikki partiyani shunda qo'shib olsa nechta bo'ladi? 30 ta. Qancha? Şimdi iki köpeğe yani koşu alsın ağzı. Bebe narhı yan bir kıl, unusu yan bir kıl, bunusu yan bir kıl demek de. Şimdi iki onu koşu al. Bir tort aman. Saydullah. Oldu şimdi sıkıp durur. Dese. Ha. Ha. Kança? 21'den hem ötü vereme. 2 milyon 100'den ötü verilen. Ötü vereme. Hemesini bir cek olsa. 30 tasını olsa. 30 tasını olsa. İndi toktay. Hı. 13 tasını. Üzüm tort aman saydullah dese. Dengel bu. Bir de gap yok. Dengel. Abone açılar şu bugün vursan bulsun 2 milyon ne alışı vursun. Böyle gelsene versin bana abi Mart gel. Meyde şu da gap gireği. 2 milyon sonunda bana 13 tersine olur az. Benim olur. Kendim be. Süyehçen. Oy. Ekeler. Bitti gap da. Fayda kıladı gen. Dekonunu koyu bir sözümle etkendi. Dengel gap da. Merdiniz eke. Dekon o simiz nesini alıp soyup satmayın. Yuh. Dehqon akalar bog'ma vajda olib, boqib foyda qiladi. Bu savdogar olib kelib foyda qilsa sotadi. Dehqon boqib foyda qiladi. Qassob so'yib foyda qiladi. To'g'risi gapda go'shtini sotib foyda qiladi. Teri purish terisini, jun purish junini. Hammasini o'zini yo'nalishi bor aka. Yo'qsa, o'sha junini ham hammasini sotishga o'tib oling. Ochiq gapiraman-da aka, men hali ochiq haqiqat deydi-yu. Shunaqa. Telefon qilishga shoshilaverim, bu ikkinchi partiyamiz. Tanlab olsa qanchadan? Tanlab olsa 21'dan berishaveradi. Mana. Tanlab olishga plusi bo'lyapti, minusiga ham bor. Qancha minusi?
19'dan beri şöyle. Belki sen de bilirsin. 19'da özel teller çıkarıyor. Özel esle yengil kegen yengil koyuyor. Onu olan arkada çıkarırsın ben bulur. Çünkü yengil kegen yengil koyuyor. Öyle oldu. Biz yine koydu aksa bu. Edekeler yengil yumalasa satıladı. O insafta diyanette ütülmeydi. Yeni dekeler 3. partiyelerimiz getirdi ona. Koçkarlarımız sağını tuttu. Tördü ona. Ama Güde öyle gel. Charles. Hop, eke. Ne dediğimiz bunlardı? Bu kapılar özüm bakıp yürgen veç. İki mehal yemeni yep durgan. İki mehal yemeni yep durgan. Özünüz bak durgan. Özüm bak durgan. Dehkan. Dehkan de gidip saplaşa olsan. Yani özüm bakkan koyla. İki mehal atacağım yemeğe gel. Ha, koyduk ha. Bunda bağa şimdi doldurmaya resim oldu. Koydu akılışı oraya bak kalacak. İnşallah. Teyi yer ver. Teyi yer ver. Çarşılı kıyamış onkayken de. Yeni ver. Hop. Yaş oyla kanaka. Yaş oyla ki bu. 8 oyla kanaka. Boy vesti kanaka çıkardı. Boy vesti ki. İn ekeler teyi yer te. Şimdi o bağırıp. Liçeyi nasıl geçecek koyduk. O bağırıp. Bak koysanız oldu. Dengelge. O bağırıp şimdi bak koysanız oldu. Bitti sözümle etken de. Başka gap sözü gerek yok. Hop. Boy vesti. Boy vesti. 75 de. 75. Ha. 75 santimetre ki. Hop. Narhçı. Narhı oradan. Hani meyda çuda kılıç gerek yok ki. Ben hazır meyda çuda kılıp 2 yarım. Yılmasam 26 diş gerek yok. Ola da kalsın bu. Bir cegi alatsa 2 metre damak geçiyorsun bana. Tördü ona. Lakin koyla kürsettin normalde yemi yiyip durgan koy. Özüm bak durgan. Kürsettin. Sen ne ki? Saydılar can ne ki? 2 milyon 400 de. 2 milyon 400 de. Kim? Gitti. Maşo maşo koydu. Hani ilk de olamandı diyor ya. Hı. Şimdi ilk de dedim. Böyle olsa yemi yiyip durdu. Gitti. Böyle. Öy. Dastap geyem ha? Dastap geyse bizde bitti gel. Tamam. Başka yapılmaydı. Oldu. Lövz birildi mi boldu? Sizden çıkılardı halası. Ya. Ben de geldim. Erkek kişi lözümünden değil mi? Anaşı gitti, halal. Bana mı sizge koç kardı zoru bana. Teyi yer var yanta. Boyları 75, plus minus sanasıga. Tuttuğunu bir cek olas. 2 milyon, 2 yarım milyon. Ona kadar buna kadar hiç gerek yok. 2 milyon 400 milyon sonunda ketti bana tuttuğası. Ama o kadar da maaş koydum. Mezakalar. Mezakalar. Bereket apı da kalası. Hırsan bulup kendi telefonu kılışadı. Bu kadar koyundan bereket apı. İnşallah. Koy. Eke. Bilinip durdu da mezaklı bakalım koyduk ona.